Milletin xoşbəxtliyi üçün əzmlə çalışan ümummilli lider hələ Sovet Azərbaycanına rəhbərlik etdiyi dövrdə incisənət xadimlərinə, o cümlədən Azərbaycan Bəstəkarlar İttifaqının üzvlərinə, bəstəkar və musiqişünaslarına çox büyük diqqət və qayğı göstərmişdi. O, həvəslə incisənət xadimləri ilə dostluq edər, hər hansı mənada onlardan qayğısını əsirgənməzdi. Məhz onun diqqət və qayğısı nəticəsində Azərbaycan bəstəkarlarının əsərləri böyük teatrların səhnələrində tamaşaya qoyulur, simfonik və kamera musiqisi əzəmətli konsert salonlarında uğurla səsləndirilirdi. Vaxtı ilə hər həftənin cümə günləri Müslim Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında ənənəvi simfonik konsertlərin təşkil olunması, dövlətin bütün rəsimlərinin, ölkənin tanınmış ictimai siyasi və mədəniyyət xadimlərinin bu tədbirlərdə iştirak etməsi onun təşəbbüsü ilə həyata keçirilirdi. Heydar Əliyevin uzaqgörənliklə atdığı bu addımlar musiqimizin təkcə SSR-da deyil, həmçinin bütün dünyada tanınmasında böyük rol oynamışdır. Heydar Əliyev böyük əzmlə Azərbaycan sənətkarlarına, o cümlədən bəstəkarlar və musiqiçilərə SSR-ın ən samballı fəxri adı və mükafatlarının verilməsinə nail olurdu. Onun təşəbbüsü və təqdimatı ilə Qara Qarayev, Niyazi və Fikrət Əmirov kimi dahi bəstəkarlarımızın sosialist əməyi qəhrəmanı adına layiq görülməsi buna parlaq sübutdur. Danılmaz həqiqətdir ki, dünyasını dəyişən görkəmli bəstəkarların xatirələrinin əbədləşdirilməsi üçün ev muzeylərinin yaradılması, yubileylərin təntənəli sürətdə qeyd edilməsi, Respublikamızın iri şəhərində küçə, məktəb, mədəniyyət ocaqlarının onların adının verilməsi də məhz bu dahi şəxsiyyətin adı ilə bağlıdır. Kaşın kamandır, kaşın kamandır. Ay kız menden üz döndürme, amandır. Ay kız menden üz döndürme, amandır. Hasretinden her zaman, hasretinden her zaman. Gözüm kaldı yolda. Ulu Öndərin Azərbaycan Bəstəkarlar İttifaqının üzvlərinə böyük ehtiramla münasibət göstərməsi və onlara xüsusi qayğı ilə yanaşmasına çox sayılı misallar göstərmək olar. Xarici ölkələrlə yaradıcılıq əlaqələrinin yaranmasına və inkişafını daim diqqət mərkəzində saxlayan görkəmli sənətkarları Respublikamıza dəvət edən Heydar Əliyev bununla da Bəstəkarlar İttifaqının beynəlxalq əlaqələrinin daha da genişlənməsinə şərait yaradırdı. Qürur hissi ilə qeyd etmək lazımdır ki, Azərbaycan bəstəkarlarının musiqi əsərləri dünyanın hər iki yarım kürəsinin iri şəhərlərində keçirilən musiqi festivallarında simfonik və kamera musiqisindən ibarət konsertlərdə əzamətlə səslənir və rəğbətlə qarşılanır. Susatmışam, küçələrə susatmışam, yar gələndə toz olmasın. Yar gələndə toz olmasın. Biz heç şübhə etmirik ki, çağdaş Azərbaycan bəstəkar və musiqi şunasları bütün dövrlərdə olduğu kimi bundan sonra da öz sıralarını istedadlı gənc bəstəkar və musiqi şunaslar hesabına genişləndirəcək. Zəngin musiqi sənətimizin professional səviyyəsini daha da yüksəldəcək. Müstəqil Azərbaycan Respublikamızın adını həmişə ucaldacaqlar.